Paytaxta dələduzluq edərək vətəndaşlara maddi ziyan vuran 3 nəfərdən ibarət dəstə zərərsizləşdirilib. Onlar saxta sənədlər düzəldərək torpaq və avtomobil satmaqda şübhəli bilinirlər. Baş mütəşəkkil cinayətçiliklə mübarizə idarəsinə Rauf adlı şəxsin Sabunçu rayonu Bilcək qəsəbəsində vətəndaşların mülkiyyətində olan torpaq sahələrini saxta sənədlərlə başqa şəxslərə satması barədə müraciətlər daxil olub. Aparılan araşdırmalar zamanı Bakı şəhər sakini, əvvəllər də məhkum olan Rauf Məmmədovun həqiqətən bilcək qəsəbəsində yerləşən 12 sot torpaq sahəsinə dair sənədinin surətini Sərxan Qəhrəmanov adlı vətəndaşa verərək həmin ərazini guya özünə məxsus olduğunu bildirməsi və bu məqsədlə sonuncudan ilk olaraq 5000 manat məbləğində pul alması müəyyən edilib. Tərəflər qalan məbləğin əvəzinə Sərxan Qəhrəmanova məxsus avtomobilin Rauf Məmmədovun tanışı olan İlham Rızayevin adına keçirilməsi barədə razılığa gəliblər. Baş İdarənin əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz sövdələşməyə köməkçi olan Gəncə şəhər sakini Mətləb Nağiyev, həmçinin İlham Rızayev və Rauf Məmmədov sözü gedən avtomobilin sonuncunun adına rəsmiləşdirmək istəyərkən saxlanıblar. Fakla bağ-araştırmalar davam etdirilir. Xali Qurbanlı Bakı